Rusiyanın iki sülh məramlısı Qarabağda yaralanıb. Lentariya istinadən xəbər veririk ki, bu barədə hərbi müşahidəçi Telegram kanalı məlumat yayıb. Qeyd edilib ki, sülh məramlılar onları daşıyan Ural markalı avtomobilin minaya düşməsi nəticəsində yaralanıblar. Hadisə hələlik rəsmən təsdiqlənməyib. Qeyd edək ki, Qarabağda hərbi əməliyyatlar 2020-ci il 10 noyabrda Azərbaycan ordusunun 44 günlük müharibədəki parlaq qələbədən sonra dayanıb. Belə ki, Ermənistan hakimiyyəti öz ordusunun ardıcıl məğlubiyyətindən sonra noyabrın 10-da Qarabağ bəyanatını imzalamağa məcbur olub. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladıqları bəyanata əsasən 2-ci Qarabağ müharibəsi başa çatıb və döyüşlər dayandırılıb, lakin müharibənin başa çatmasından 5 aydan çox vaxt keçməsinə baxmayaraq, Ermənistan razılaşmanın müddalarını kobud şəkildə pozaraq minalanmış ərazilərin xəritəsini Azərbaycana verməkdən imtina edir. Xatırladaq ki, bu Rusiya həbçilərinin Qarabağda ermənilərin bastırdığı minaya düşmələri ilə bağlı ilk hadisə deyil.